Goranboy ve Göygöl rayonlarında da sertleştirilmiş hususi karantin rejimi tətbiq olunacaq. Biqaz xəbər verir ki, bununla bağlı Nazirlər Kabineti Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad, Mingəçevir, Goranboy, Göygöl şəhərlərinin və Abşeron, Bərdə, Samux, Siyəzən, Şəki, Xaçmaz rayonlarının ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə qərarına dəyişiklik edib. Qüvvədə olan qərara əsasən yeni növ koronavirus infeksiyasının yayılma sürətinin azaldılması, habelə onun törədə biləcəyi fəsadların minimuma indirilməsi məqsədi ilə xüsusi karantin rejiminin sərtləşdirilməsinin təmin etmək üçün Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad, Mingəçevir, Goranboy, Göygöl şəhərlərinin və Abşeron, Bərdə, Samux, Siyazən, Şəki, Xaçmaz rayonlarının ərazisində 2020-ci il 21 iyun saat 00-dan 20 iyul saat 06-00-ədək məhdudiyyətlər tətbiq edilib. Dəyişikliyə əsasən artıq sərtləşdirilmiş xüsusi karantin rejimi yalnız Goranboy və Göygöl şəhərlərində deyil, ümumiyyən bu rayonlarda tətbiq olunacaq. Sərtləşdirilmiş xüsusi karantin rejimi ilə əlaqədar müəyyənləşdirilən məhdudiyyətlər Goranboy və Göygöl rayonlarında da tətbiq olunacaq. Qeyd edək ki, Nazirlər Kabinetinin qərarı bugündən qüvvəyə minir.